Havaların nisbətən mülayimləşməsindən istifadə edən fermerlər isə kənd təsərrüfatı sahəsindəki işlərini davam etdirirlər. Artıq Göyçayda nar bağlarında ağacların budanması prosesi başlayıb. Mütəxəssislər deyirlər ki, nar agrotexniki qulluq tələb edən bitki növlərindən biridir. Ona lazımi qulluq göstərilməsə, həm məhsuldarlığı, həm də meyvəsinin keyfiyyəti aşağı olar. Ətraflı növbəti sujetdə. Göyçayda hər il nar ağaclarından məhsul yığıldıqdan 2 ay sonra budama işləri aparılır. Bu zaman ağacların gövdə hissəsindəki bar verməyən yeni pöhrələr, eyni zamanda yuxarı hissədəki quruyan və inkişafdan dayanan budaqlar kəsilir ki, məhsullar budaqlar yaxşı qidalansın. Bir nar ağacında isə əsasən 3 və ya 4 məhsuldar budaq olur. Budama işləri aparılmadıqda havalanma yaxşı getmir və ağacın məhsuldarlığı aşağı düşür. Ağacın bəzi budaqları, meyve yetirmeyen budakları budanmalı ki, ağacın başka meyve yetiren budaklarına qıda olsun. Nar ağacı kol bitkisi olduğu için onun 4 tane gövdesi lazımdır ki, əsas meyve yetiren gövdelerden 4 tane ibaret. Yeni əkilən ağaclarda budama işleri az aparılır. Ümumilikdə budama işleri qurtardıqdan sonra isə ağacların diblərinin bellənməsi prosesi həyata keçirilir. Bu zaman ağaclar yaxşı sulanır, onların kökündəki zərərvericilər məhv olur və məhsuldarlıq yüksək olur. Agrotexniki qaydada qulluq göstərilən bir ağacdan il ərzində 50-60 kg məhsul götürmək mümkündür. Elmir Həsənov, Samir Cəbiyev, Göyçay.